Gənclik çağlarımda Məhəbbət yollarında adlı yazdığım poemamdan bir parçanı sizlərə təqdim edirəm. Dağlar buludla yaşmanar, yamaclarda duman qalar, ətəklərdən bulaq salar, içənlərə nuşlar olar. Ay günəşi üçün dolanar, günəş qəmdən alovlanar, öz nurunu haqdan alar. Xudaya alqışlar olar, Xudaya alqışlar olar. Məhəbbət günəşdir sönməz, zülmətlərdə gün görünməz, eşq oduna yanan gülməz. Nə qədər şadlıqlar olar, nə qədər şadlıqlar olar. Minah çəksəm qəlb yorulmaz, təsəllilər həyan olmaz. Bir gözəl yerini almaz, ömrümdə 100 yaşlar olar. Cadu tilsimi seçəydim, İblislərə and içəydim, həsrətimdən kaş köçəydim, ən ağır savaşlar ola. Min əzabdan atlanaydım, niyyətimə qatlanaydım, viran yurdlarda yataydım, həyanım bayquşlar ola. Qızmar səhralar keçəydim, susuzluqdan incələydim, kol-koslarda dincələydim. Bir narın yağışlar ola, bir narın yağışlar ola. Çatılsam dildən boğazdan, əl çəkmərəm eşq bağımdan. Qorxunc gürzə oylağından, gəlləm qurdular, quşlar ola. Yar sədasını duyub gəlləm, İşvəsinə uyub gəlləm, eşqinə susuyub gəlləm, yolum dağlar, daşlar ola. Məhəbbət bir ağır şələ, məhəbbət bir ağır şələ, ducar olanlara tələ. Qəfil yardan səda gələ, xəbər verən quşlar ola. Xəlq edən umar imanı, əzab gözlər günahkarı. Sevgilər qovuşduranı, kaş cənnətə tuşlar ola, kaş cənnətə tuşlar ola. Hökümran, könlünün dəmi, ata bilməz qüssə qəmi. Başa düşmək üçün səni, eşqdən halı başlar ola, eşqdən halı başlar ola, eşqdən halı başlar ola.